Ergin. Ben Atabayev Bekdemir, frontend 166. grup klasında okuyamam. Yaşım 13'de, hazır 6. klasını bitirəyəm, 7. klasını ötəyəm. Özbekistan'da haz başlanışını, köpüncə web təhsullaş haz mükəmməli duran kəsb puanı üçün şunçu frontend dərləyəm mən, mobil oyun yaratıca başta qızıq verdim, lakin saytlarını görüb web təhsullaşa qaldı. Hazırca 3-cü ayı ortalarına gəq qaldı, HTML, CSS, JavaScript, türen bir pisazı, JavaScript başlanışı. JavaScript bu əsasən funksiyalarını bəcərsiz bu HTML, CSS əsasən saytgə design sayılmışsın. Mən əsasən kürəş sportuna qısıqamam. Güreş sportunda vilayette iş görüb. Hər il medallarım var. 7-8'dan birinci, ikinci, üçüncü oranla medallarım var. Datadan taşqarı hazırca indi. İngiliz dili öyrənəcəkmən ilacı datada. Mən kətta olsam, Amerika'ya gidip Google'la işləş niyyətim var. Amerika'ya mı gidiş, Google'la işləş. Amerika hazır, en tez rüvaçlandıran şahar bağlı üçün əsas Amerika'ya gidiş niyyətim var.